3 sotun içində 48 min manata 2 otaqlı həyət evi. 3 sotun içində yenə deyirəm 48 min manata həyət evidir. Qapısına kimi baxın bir də məhəlləni göstərim sizə. Asfalt yol, işıq stolbalarını görürsünüz qapıya kimi. Baxın. Bax. Məhəllə hamısı işıq stolbaları. Qapıya kimi asfalt yol. 2 otaqlı bax belə bir evdir. 3 sot torpağın içində. Baxın. Əlim yanda satılır, nağd alıcıya da endirim olunacaq. Keçək evi də göstərim sizə. Ev də yerdən kürsülüdür. Qəşəng evdir, pis ev deyil. Aa, baxın. Bura zal. Burada bir yataq otağı. Burada böyük bir hamam tualeti, kafelzadan hamısı səliqə. Burada mətbəx hissəsidir. Bax belə bir evdir. Qiymətinə görə də narahat olmayın. Endirim olunacaq. Əlaqə saxlayarsınız. Ünvan Kürdəxanada. İl marketin arxasında super yerdədir, gözəl yerdədir.